Axşamınız xeyir olsun dəyərli izləyicilər. Bir vacib xəbəri diqqətinizə çatdırıram. Üstə gəlib vurub kanalımıza abunə olun zəhmət olmasa. Sosial şəbəkələrdə elektrik enerjisi ödənişləri ilə bağlı narazılıq paylaşılıb. Vətəndaş bildirib ki, 16 manat məbləğində işıq pulu ödəməsinə baxmayaraq hesabına əlavə olaraq 2 manat borc yazılıb. Paylaşımda qeyd olunub ki, ödəniş tam həyata keçirilsə də sistemdə borcun qalması suallar doğurub və bu hal istifadəçi tərəfindən haqsız hesab edilib. Məsələ ilə bağlı trendin sorğusuna cavab olaraq Azərişıq AŞC-dən bildirilir ki, qeyd olunan əlavə məbləğ borc deyil, sabit tarif əsasında hesablanıb. Qurumdan verilən məlumata görə bəzi hallarda bu ödənişlər 2 ay üzrə birləşdirilərək abonentin hesabına əlavə olunur. Azərişıq AŞC vurğulayıb ki, tətbiq olunan bu yanaşma mövcud qaydalara uyğundur və texniki xarakter daşıyır. Bununla belə vətəndaşlara tövsiyə olunur ki, hər hansı anlaşılmazlıq yarandıqda aidiyyatı qurumun müştəri xidmətlərinə müraciət etsinlər. Bu cür hallar baş verirsə, siz də şərhlərdə yazın və üstə gəlib vurub kanalımıza abunə olun.